Hardayam, Sultabet T qəsəbəsində. Hökməldən qalxdın, Xocəyin binalarına gedəndə yolun sağında. Yeri də qəşəng yerdədir, məktəbə bağçaya da yaxın yerdədir. Həyətin görüşləri rahatlıqdan maşın daxil olur. Börünə keçmək yeri də var. Burada ayrıca yerdə qalır. Kombi otağı da burada tikilib. Ev padval da buradadır. Kürsülüdür, qoşadaşdır. Yəni qiyməti də münasibdir. Kreditlərlə verilir, əsas odur. Koridor sistemli evdir, iç içə deyil otaqlar. Yəni gəldik bir dənə burada solda kuknamızdır. Pəncərəsi öz həyətinə baxır. Buradan gəldik bir dənə də burada yaxşı zalımız var. Kombi xətləri atılıb. Bunu pəncərəsi öz həyətinə baxır. Evin qiyməti deyim də. Evin qiyməti 35 min manatdır. 30 min yad düzəldə bilsin. Problem yoxdur. Kreditlərini verərik. Problem deyil. Gəldik sağda da bir dənə otağımız var. Otaqların üçləri normaldır. Yəni burada solda da bir otaqdır. Qazdır, sudur, işıqdır. Yəni hamısı var da burada. Su tərdi yaşayış yeridir. Hal-hazır ki, sənəti bələdiyyədir, şəhadətnamədə verilir. Kupçalaşmaq üçün sənəti də var. Yəni Abşeron ərazisidir. Sağ olun.